Amalia Pənahova 1945-ci ildə Gəncə şəhərində anadan olmuşdur. 1966-cı ildə Əliyev adına Azərbaycan Dövlət Teatr İnstitutunun dram və kino aktyorluğu ixtisasını bitirmişdir. 1964-cü ildən bugünədək teatr və kino sahəsində 500-dən artıq obraz yaratmışdır. Onlardan Tomris, Natavan, Medea, Burla Xatun, Məsəti, Larisa, Ofeliya kimi rolları qeyd etmək olar. Teatr və kino sənətinin inkişafındakı böyük xidmətlərinə görə ona 1974-cü ildə Respublikanın əməkdar artisti, 1985-ci ildə isə Azərbaycan SSR xalq artisti fəxri adı verilmişdir. Böyük istedada, hər tərəfli biliyə malik olan aktrisa, həmçinin bacarıqlı rejissor kimi də özünü sınamışdır. O, 43 illik sənət fəaliyyəti dövründə 12 televiziya və teatr tamaşasına quruluş vermişdir ki, bunlardan çoxu lentə alınıb. Hal-hazırda televiziyanın qızıl fondunda saxlanılır. Bunlardan İlyas Əfəndiyevin Mənim Günahım, Şıxəli Qurbanovun Sənsiz, Alturbayın Tomris, Məmmədovun Dəli Domrur və başqa əsərləri qeyd etmək olar. Amalia Pənahova istedadının başqa bir cəhəti onun böyük təşkilatçılıq qabiliyyətidir ki, 1992-ci ildə Bakı Bələdiyyə Teatrını yaratmış və bu teatra orta və yaşlı nəsillərlə yanaşı gənc istedadlı aktyorlar da cəlb etmiş, onların yaradıcılıq qabiliyyətlərinin inkişafı üçün hər cür şəraiti yaratmışdır. Prezident təqaüdçüsüdür. 2005-ci illərdə Milli Məclisin deputatı, Sosial Siyasət Daimi Komissiyasının üzvü, MDB Parlamentlərarası Mədəniyyət, İnformasiya, Turizm, İdman Daimi Komissiyasının sədri, İtaliya-Azərbaycan Parlamenti İşçi Qrupunun sədri olub. Azərbaycan Milli Teatr Sənətinin inkişafında xidmətlərinə görə Amalia Əlişqızı Azərbaycan Respublikasının Prezidenti Heydər Əliyev tərəfindən Şöhrət Ordeni ilə tərtif edilmişdir. Amalia Pənahova 8 noyabr 2018-ci ildə vəfat edib. Səni kimdir sevən, bica qərəmsin? Sənə mən aşiq şeydə qərəmsin? Səni günlər ara aşiqdə gördüm, yəqin bildim tutub sevda qərəmsin. Belə təşnirdə ağlamışsa, düşər günlər ara Bir hakim, vefasız bir gülüşler. Gider bu terapi var. Gözümden terapi lazım sana. Unutma aşığı haşa. Garantisi. Sağlam.